Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Xırdalan şəhərində, tam mərkəzdə, Kristal Abşeron bir yaşayış kompleksində yeni tikili 16 mərtəbəli binanın 7-ci mərtəbəsində kupçalı, 2 otaqlı, tam dolu vəziyyətdə, qiyməti 98.500 manata gözəl bir mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, hazırda qonaq otağındayıq. Mətbəxlə birlikdədir qonaq otağı. İçərisində gördüyünüz bütün elektronik əşyalar və digər əşyalar hər biri mənzildə qalacaq. Bu cür qonaq otağı var. İçərisi dolu vəziyyətdədir. İstilik sistemi kombidir. Çox səliqəli binadır. Qaz da mətbəxə gördüyünüz kimi baxın çəkilib. Hər bir şey hazır vəziyyətdədir. Ara mərtəbədir, yaşayışlı binadır. 2 səliqəli sürətli lifti var. 7/24 kamera sistemi var bloklarda, binada. Çox səliqəli bir kompleksdir. İndi məlumat verəcəm sizə də bu haqda. Bu hissə dəhliz hissəmiz oldu. Bu gördüyünüz çöl giriş qapısıdır. Girişin sağında yerləşdirilib sanitar qovşağı. Belə bir sanitar qovşağı var. İçərisində duş kabinası da var, aksesuarları da var. Dəyərli izləyicilər, kvadrat metrəsi 46 kvadrat metrdir. Mənzilimiz 98.500 manata satışa çıxarılıbdır. Kristal Abşeron bir yaşayış kompleksində yerləşir. Xırdalan şəhərində Heydər Əliyev prospekti üzərində tam mərkəzdə Təzə Bazar, Köhnə Bazar yaxınlığında yerləşən bir kompleksdir. İçərisində hər bir şey var. 7/24 kamera və mühafizə sistemi, avtomobil dayanacağı, yeraltı və yerüstü uşaqlar üçün əyləncə yerləri, parkı, besetkası, müxtəlif cür obyektləri, hər bir şey içərisində mövcuddur, hörmətli izləyicilər. Burada yataq otağı oldu. İçərisində bütün əşyaları ilə satılır mənzilimiz. Buradan da balkona çıxış var. İstilik sistemi təkrar qeyd edirəm, kombidir. İnterneti, digər bütün hər bir sistemi var. Bina yaşayışlı binadır. Yaxınlığında məktəb, bağça mövcuddur. Çox belə deyək də, prospekt üzərində yerləşdiyi üçün bütün Xırdalan daxili və şəhər istiqamətində hərəkət edən avtobuslar binanın önündən keçir. Əldə etməyə dəyəcək bir variantdır. Əlaqə saxlayın, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Növbəti çəkilişlərdə, mənzillərdə görüşərik və son olaraq vurğulayım ki, mənzilimiz kupçalıdır. Yəni ipotekaya yararlıdır. Hər bir şeyə uyğundur. Sağ olun, təşəkkür edirəm.